Salam, hər vaxtınız xeyri olsun. Hafiz Yağımın kitabından kəsr məsələlərinə ait çalışmaların izahına davam edirik. Çalışma 28-ə qədər izahını vermişdim. Növbəti çalışma 29-u. Görə 29-da nə yazır? Qələmimizi də düzəldək. Yazır ki, hansı ədədin 2-də 3-ü ilə 5-də 2-sinin cəmi 76-dır? Hansı ədədin? Bilmirik. Məhsuldur. Yəni ki, x ədədinin. O zaman 2-də 3-ü nə olacaq? X-in 2-də 3-ü olacaq 2-də 3x. 2-də 3x. 5-də 2-si də olacaq 5-də 2x. 5-də 2x. Və cəmi deyirsə, neyini yəlik? Cəmləyirik, üstə gələrik. Bərabərdir 76-ya. Tamam. 2-də 3 ilə 5-də 2 müxtəlif məxrəcli kəsirlərdir. Bunlar üçün bunlar ortaq məxrəcə gətirərik. 2 ilə 5-in ən kiçik ortaq bölünəni neçədir? 10-dur. Deməli, olacaq 10. 10-u 2-yə bölüb 3-ə vurarıq. Neçə edəcək? 15. Digər tərəfdə də 10-u 5-ə bölüb 2-yə vurarıq. Bu da eləyəcək 4. 15 ilə 4-ün də cəmi neçə edəcək? 19. Mən biraz qısa yazıram. Onda 19x bərabər neçə edəcək? 76. Daha sonra x-i tapmaq istəyiriksə, x bərabərdir 76-nı bölərik. Onda 19-a. Yəni ki, bunun tərsi olaraq vurulacaq. Bunu yazdım, daha sonra yazmayacağım. Yəni, vurulsun neçəyə? 19-da 10-a. 76 ilə 19 ixtisar gedir 19-a. Deməli, neçə olacaq? Burada 4 qalacaq. 4-ü vurarıq 10-a. Bu da bərabər deyəcək 40. Deməli, 40-ın 2-də 3-ü ilə 5-də 2-nin cəmi neçəyə bərabərdir? 76-ya bərabərdir. İxtisar apardıq. Mən biraz bunu ixtisar apardım. Sizin üçün qaranlıq qalacaq. Tam açıqlamasını verib. 76 ilə 19 ixtisar gedir 19-a. Yəni ki, hər ikisi 19-a bölünür. 76 19-a bölünəndə 4 qalacaq. Burada da 1 qalacaq. Bərabərdir. 4-ü 10-a vurarıq. Neçə edəcək? 40 eləyəcək. Burada da 1 qaldığına 40-ı 1-ə bölürük. 40. Cavab nə olacaq? Y variantında 40 olacaq. Keçirik növbəti çalışma 30-a. 30-a görə nə yazır? Yazır ki, hansı ədədin 3-də 2-si ilə 5-də 2-sinin cəmi 65-dir? Hansı ədədin? Deyək ki, x ədədinin. Yəni, biz x-i taparıq. 3-də 2-si nə olacaq? Olacaq 3-də 2x. Üstə gəl, cəmi ilə deyir, 5-də 1x olacaq. Və bunların cəmi neçəyə bərabərdir? 65-ə. 3 ilə 5-in ortaq məxrəci neçədir? Ən kiçik ortaq bölünəni 15-dir. 3-ə bölərik, 2-yə vurarıq, 10 eləyəcək. 5-ə bölərik, 1-ə vurarıq, 3 eləyəcək. 10, o da 3, 13. Mən biraz qısa yazıram. X bərabər neçəyə? 65-ə. X də bərabər olacaq. 65 vurulsun, yəni ki, tərsi olaraq vurulacaq. 13-də 15-ə vurulacaq. 13-də 15. Deməli, 65 ilə 13-ü ixtisar apara bilərik. Neçə? 13-ün özünə ixtisar gedir. Burada qalacaq, neçə? 5 qalacaq. Burada da qalacaq 1. Bu da bərabərdir. 1 getdi, yəni hər bir birisi natural ədədin məxrəcində 1 gizlənmişdir. Ona görə də hər bir, yəni ki, ədədi 1-ə bölsək, elə özü alınacaq deyə. Ona görə də 1-i də yazmağa ehtiyac yoxdur. 5-i 15-ə vurarıq, bu deyəcək neçə? 75. Deməli, 75-in 3-də 2-si ilə 5-də 1-nin cəmi neçəyə bərabərdir? 65-ə bərabərdir. Doğru cavab da C variantında göstərilmişdir. Bu qədər. Keçirik növbəti çalışma 31-ə. Bunları bilmək üçün sadəcə kəsirlərin toplanması və çıxılması, vurulması və bölünməsi qaydalarını yaxşı bilməniz lazımdır. Digərləri artıq sadə tənlik kimi gələcək. Tənliyi qurmaq lazımdır. Burada yuxarıda əslində x-lərin qiymətini yazmalıdır. Yəni, x-in qiymətidir 75. 31-də nə yazacağız? 2-də 1-nin 5-də 3-ü eyni ədədin 21 əksiyinə bərabərdir. Bu ədədləri tapın. Eyni ədədin, yəni ki, bir ədədin 21 əksi, yəni ki, bir ədəddən 21 çıxsaq, bu elə həmin ədədin 2-də 1 hissəsinin 5-də 3 hissəsidir. Hissənin hissəsini necə tapırdıq? Vururduq. Yəni ki, bu hansı ədəddir bilmirik. Hələ ki, məhçuldur. Deyək ki, bu ədəd x ədədidir. Bu x ədədinin 2-də 1-i
Nə olacaq? 2-də 1 x olacaq. Düzdür mü? 2-də 1-in 3-də 5-də 3 hissəsi deyirsə vurarıq 5-də 3-ə. 5-də 3-ə. Bu bərabər olacaq nəyə? 5-də 3-ü 20, yəni bu ədədin 21 əksiyinə, yəni ki x çıxılsın 21-ə bərabər olacaq. 21-ə bərabər olacaq. Tamam. İlk öncə 2-də 1-inin 5-də 3 hissəsini tapmaq istəyiriksə, kəsrin məxrəci məxrəcə, sürəti sürətə vurulur. Bilirsiniz ki, kəsrin vurulması zamanı sürət sürətə, məxrəc məxrəcə vuracaq. 1-i 3-ə vuraraq 3 eləyəcək, 2-ni 5-ə vuraraq eləyəcək 10. Nə 10-da 3 x eləyəcək. Bərabərdir x çıxılsın 21. Yəni ki, burada əgər ki 10-da 3-dürsə, digər tərəfdə x-i 10-da 10 kimi götürə bilərik. Əlbəttə ki, əslində 10-da 3x sağa keçəcək, 21 sola keçəcək. Sadəcə bərabərliyin sağı solu eyni olduğuna görə nə edirik? Elə yazırıq 10-da 10x çıxılsın. 10-da 3x bərabərdir 21. O zaman 10-da 10-dan 10-da 3-ü çıxsaq qalacaq 10-da 7x bərabərdir 21 eləyəcək. Bunu bir qədər sonra silərik. X də bərabərdir. Nə olacaq? 21-i 10-da 7-yə bölürüksə, nə olacaq? 7-də 10-a vurarıq. Yazarıq 21 vurulsun. 7-də 10. 21 ilə 7 ixtisar gedəcək. Nə qalacaq? Burada 3 qalır. Burada da, yəni ki, 7 də getdi. 3-ü vurarıq neçəyə? Ona bu da bərabərdir. 30 eləyəcək. Deməli, X bərabərdir neçə? 30-dur. Bu həmin ədəd, bu ədədi tapın dedi. Bu ədəd nəyə bərabərdir? 30-a bərabərdir və hansı variantda verilib? Y variantında göstərilmişdir. Bu qədər keçirik növbəti. Bir qədər aşağı düşmüşük. Bunu silək, davam edərik. Düşək bir qədər aşağı. Tamam, qalsın. 32. 32-də nə yazır? Görək, yazır ki, bir kəsrin qiyməti 5-də 2-dir. Bu kəsrin sürət və məxrəcindən 3 çıxılarsa, kəsrin qiyməti 3-də 1 olar. Bu kəsrin sürət və məxrəci arasındakı fərqi tapın. Deməli, əslində bu kəsri ixtisar aparıblar, belə deyək, 5-də 2 olub. Və əgər ixtisar aparmasaydılar, ixtisar aparmazdan öncə, bunun sürət və məxrəcindən 3 çıxandan sonra 3-də 1-ə bərabər olacaq. Deyək ki, bu kəsir neçədir? Yəni, ixtisar apardıqdan sonra 5-də 2 olub, düzdür mü? Amma bu kəsirin sürət və məxrəcini bilmədiyimiz bir ədədə vursaq, bilmirik neçədir. Yəni, bilsəydik, tam olaraq həmin ədədə vurardıq, eyni bir ədədə vurardıq, o kəsiri tapardıq. Bilmədiyimizə görə, deyək ki, bu kəsirin sürət və məxrəcini nəyə vurarıq? X-ə vurarıq, onda sürəti olacaq 2x, məxrəci də olacaq 5x. Və sürət və məxrəcindən nə çıxıblar? 3-ü çıxıblar, biz də çıxırıq 3-ü. Həm sürətindən 3-ü çıxıblar, həm məxrəcindən 3-ü. Onu deyir, dedir ki, bu kəsrin sürət və məxrəcindən nə çıxsaq? 3-ü çıxsaq, nəyə bərabər olacaq? 3-də 1-ə bərabər olacaq. Biz də bərabər edirik, neçəyə? 3-də 1-ə. Tamam, burada baxırıq ki, belə bir tənasüb alınıb. Tənasüb nədir? Yəni ki, çarpaz olaraq vurularsa, 5, məsələn ki, 2-də 2x çıxılsın 3, 3-ə vurulacaq, 5x çıxılsın 3-də 1-ə vurulacaq. Tamam, vururuq. Yəni, çarpaz olaraq vurularsa, bir-birinə bərabər olacaq. Nə edirik? 5x çıxılsın 3-ü 1-ə vurarıq, 2x çıxılsın 3-ü də 3-ə vurarıq. Yaxşı, 2x çıxılsın 3, ilk öncə vurulsun 3, bərabərdir. 2x, yox, 5x çıxılsın 3-ü də 1-ə vursaq, elə 5x çıxılsın 3 olacaq. Tamam, biraz da sadələşdirək. 2x-i 3-ə vursaq, eləcək 6x çıxılsın 3-ü 3-ə vursaq, 9, bərabərdir 5x çıxılsın 3. 6x-dən nə edərik? 5x-i çıxarıq, qalacaq neçə? X bərabərdir. 9 sağa keçəcək, çıxılsın 9-u müsbət olacaq, yəni mənfi 9-u müsbət olacaq, 9-dan 3-ü çıxar, qalacaq 6. Aa, tamam. Məlum oldu, o hansı ədəd idi, o hansı ədədə vursaq bu kəsri taparıq, tamam. Deməli, 2x-dirsə, 2x, x-in yerini 6 tapdıq, bu 3-ü çıxmaq sonra yazmışıq. Nə olacaq? 2-ni 6-ya vursaq, eləyəcək neçə? 12.
5'i de 6'ya vursak edəcək 30. Deməli bu ədəd bu kəsir 30'da 12 imiş. Yaxşı bizdən nə soruşur? Deyir ki, bu kəsirin sürət və məxrəcinin arasındakı fərqi tapın. Sürət və məxrəci. Məxrəci böyükdür, sürət 2. Demək 30'dan çıxarıq 12'ni bərabər neçə edəcək? 18. Sürət və məxrəci arasındakı fərq nəyə bərabərdir? 18'ə bərabərdir ki, bu da nədir? C variantında göstərilmişdir. Bu qədər keçirik növbətə. Bir daha aydınlıq gətirmək istəyirəm. Bu sizi çaşdırmasın. Deyir ki, bir kəsrin qiyməti 5-də 2-dir. Yəni bu qiymət sürət və məxrəcini istənilən bir ədədə, yəni ki, sürət və məxrəcini eyni bir ədədə vursaq və ya bölsək, bu ədəd bu kəsrə bərabər kəsr alır. Yəni bu qiymət dəyişilməyəcək. Bunun qiyməti sadəcə nə olub? İxtisar aparıldıqdan sonra 5-də 2 olub. Bilmirik biz bu kəsri neçəyə ixtisar aparıb, yəni neçə ixtisar apardıqdan sonra 5-də 2-yə vurub. Yəni ki, əgər ki qaytarmaq istəyirəm, ixtisar aparanda nə edirlər? Bölürlər, düzdürmü? Bölüblər hər hansı bir ədədə. Nə olub? 2 alınıb da 12-ni bölüblər də sonra bildik ki 6-ya. Düzdürmü? 6-ya bölüblər. İndi bilmədiyimizə görə də biz nəyə edirik? Bu ədədi bilmiriksə deyək ki x-dir bizim üçün məhçuldur. Ona görə də həmin ədədə həmin kəsri əvvəlki vəziyyətinə qaytarmaq üçün indi sürət və məxrəcini eyni bir ədədə vurduq. Oldu 2x 5x. Yəni burada görürsüz. Daha sonra da nəyə edirlər? Deyir ki sürət və məxrəcindən 3 çıxılarsa biz də 3-ü çıxdıq bərabər oldu 3 də 1-ə. Tam olaraq, yəni başa düşüləcək dərəcədə olsun istəyirəm. Ona görə də əgər ki qaranlıq qalarsa soruşa bilərsiniz. Keçirik növbəti çalışmaya. Görə növbəti çalışmada nə yazır? Yazır cəmi 156 olan 2 ədədin kiçiyinin 5-də 2-si ilə böyüyünün 3-də 1-inin fərqi 3 olduğuna görə kiçik ədədin böyük ədədə olan nisbətini tapın. İlk olaraq nisbəti deyəndə, yəni o demək ki, kiçik ədəd yuxarıda qalacaq, böyük ədəd də aşağıda qalacaq. Amma biz bu ədədləri bilmirik. Deyir ki, kiçik ədədin 5-də 2-si ilə, kiçik ədədin 5-də 2-si böyüyünün 3-də 1-inin fərqi 3 olduğuna görə biz burada bilirik ki, artıq 2 məhsul var. Yəni həm böyük ədəd, həm kiçik ədədin məhsul olduğu, yəni ki, ayrı-ayrı məhsullar olduğunu bilirik. Ona görə də kiçik ədəd deyək ki, kiçik ədədi x götürsək, böyük ədəd nə olacaq? Böyük ədəd də götürərik y. Deyir ki, böyüklə kiçik, yəni ki, iki ədədin cəmi nəyə bərabərdir? 156-ya bərabər. O zaman x üstə gəl y bərabər olacaq 156-ya. Və kiçik ədədin 5-də 2-si ilə 5-də 2-si nə olacaq? 5-də 2x olacaq. 5-də 2x ilə 3-də 1-nin böyüyünün 3-də 1-i, böyüyü də y idi ki, bunun da 3-də 1-i 3-də 1 y eləyəcək. Bunun da fərqi nəyə bərabərdir? Bir qədər. Fərqi bərabər olacaq 3-ədir. Nə oldu? 2 dəyişənli tənlik oldu. 2 dəyişənli tənliklərin həlli zamanı nəyi bilirik? Əgər ki bu haqda digər kitablarda artıq izahlarım var. Əgər ki qaranlıq qalacaq bir şey olarsa, o izahları da sizə göndərəcəm. Yəni ki istəyərsiz, ola bilər ki heç bilirsiz, yəni bilməsəz, nə isə çətinlik olarsa, mütləq o izahları tələb edə bilərsiz və sizə göndərəcəm. Yazır ki nə edərik? Tənliklərdə hər iki tənlikdə bir məhsulun qiyməti, ən az bir məhsulun qiymətini nəyə bərabərləşdirək. Məsələn ki, burada biz y-ləri bərabərləşdirə bilərik. Necə? İkinci tənliyin hər bir həddini 3-ə vursaq, məsələn ki, 3-də 1 y-dir. 3-də 1 y-i 3-ə vursaq nə olacaq? Y olacaq. Daha sonra da alt-altda toplayarıq. Tamam, mən bunu bu cür saxlayıram. Aşağıda vurduğu qiyməti yazaram. O zaman olacaq nə? Yuxarıdakı tənlik olduğu kimi qalır. Aşağıdakı tənliyi sadəcə nə edirik? Aşağıdakı tənliyi 3-ə vururuq. Hər bir həddini. O zaman olacaq x üstə gəl y bərabərdir 156. Aşağıda 5-də 2-ni 3 5-də 2 x-i 3-ə vursaq edəcək 6-da 5-də 6 5-də 6 x çıxılsın. 3-də 1 y-i 3-ə vursaq edəcək y eləyəcək. Bərabərdir 3-ü də 3-ə vursaq edəcək 9. Nə olacaq? Bunları artıq toplayarıq. Üst-üstə gəldik. X-in üstünə 5-də 6 x gəlir. X necə götürə bilərik? 5-də 5 x kimi də götürə bilərik. Çünki birinci digər x-in məxrəci 5-dirsə,
birinci x ile yani şey tam adedi 5 necə götür 5'te 5 kimi götür 5'te 5'in üzerine 5'te 6'nı gelse olacak ne 5'te 11x müsbət y'dir burada mənfi y'dir üst üste gelende ne olacak bunlar ixtisar gedecek beraberdi 156'ın üstünde 9 gelende 165 edecek demeli 5'te 11x beraber 165 ise o zaman x ile beraber olacak 165 vurulsun ne? 5'te 11'in tersi yani 11'de 5'e vurulsun. 11'de 5'e. Bu da beraber de 165 ile 11 ixtisar gelir. Neyse ixtisar gelir? 15'e. Yani 165'i 11'e bölende 11'in özüne böl. 11 11'e bir defa 165 de 15. Demek 15'i 15'e vurarak bu da beraber diyecek ki 75. 75. Deməli x-in qiymətini tapdıq. X-in qiyməti neçədir? 75-dir. Y-in qiymətini tapmaq üçün də sadəcə x-in qiymətini yerinə qoyarıq və toplananlardan biri məlumsa, digərini tapmaq üçün 156-dan y bərabər olacaq 156 çıxılsın 75 bu da bərabərdir 81 eləyəcək. Tamam, x-in qiyməti 75, y-in qiyməti də 81-dir. Kiçik ədədin deyir ki, nə deyir burada? Deyir ki, kiçik ədədin böyük ədədə nisbəti. Yəni ki, 75-in 81-ə nisbətdə bərabərdir. İxtisar gedəcək hər biri. Neçə ixtisar apara bilərik? 3-ə. 3-ə ixtisar aparsaq, yuxarıda olacaq 25, aşağıda da olacaq 27. 27-də 5-ə bərabər olacaq ki, bu da D variantında göstərilmişdir. Bu səhifə, növbəti səhifəyə keçmirik daha doğrusu. Növbəti bölmə keçir. 34-cü çalışmaya keçir. Görək 34-cü çalışmada nə yazır. 34-də yazır ki, bir topdakı daşların 5-də 2-si qırmızı, 3-də 1-i sarı, geri qalanı ağdır. Qırmızı daşların sayı sarı daşlardan 9% artıq olduğuna görə topdakı ağ daşların sayını tapın. Topda nə qədər daş var? Bilmirik. X dənə daş var. 15-də 2 hissəsi olacaq 5-də 2x. 3-də 1 nə olacaq? Olacaq 3-də 1 x. Yəni ki, sarı daşlar 5-də 2 x hissəsini təşkil edəcək, qırmızı daş da 3-də 1 x-i. Və bunların fərqi, yəni ki, deyir, qırmızı daşlarla sarı daşların fərqi, yəni nə qədər çoxdur, nə qədər azdır, yəni bunun fərqi deməkdir. Nəyə bərabərdir? 9-a bərabərdir. 5-də 2-dən 3-də 1-in çıxarıq. Neçə eləyəcək? 5 ilə 3-ün ortaq məxrəci 15-dir. 5-ə bölərik, 2-yə vurarıq 6. 6-dan çıxarıq, 3-ə bölər 5-ə, 5-i çıxarıq, qalacaq 15-də 1 x qalacaq ki, bu da bərabərdir 9-a. X də bərabər olacaq 9 vurulsun neçəyə? 1-də 15-ə. X də bərabər olacaq nəyə? X bərabərdir 9'u 15'e vurarıq. Bu da yiyecek. 135. Beraber de 135. Tamam. Bildik ki 135 daş var. Burada. 135 daş var. Bunun 5'də 2'si ilə 3'də 1'i ne oldu? Qırmızı daş oldu. Qalanı ağdı. Görək qırmızı daşlarla ağ daşlar nə qədər edir? Yəni ki 5'də 2'nin üzərinə gələrik. 3'də 1'i. 3-də 1-i. Bu da bərabərdən neçə eləyəcək? Yəni bunu çıxmalıyıq da 5-də 2-dən 5-də 2 ilə 3-də 1-in 15 burada eləyəcək 6 ilə 5-in də cəmi 11 eləyir. Deməli bütün daşların 15-də 11 hissəsi nədir? Qırmızı və sarıdır. Əgər ki bütün daşları 15-də 15 götürsə, yəni ki tam olaraq 15-də 15 götürürük və bundan qırmızı və sarı daşların cəmini çıxsaq, yəni ki 15-də 11-i çıxsaq, ağ daşların sayını taparıq ki, bu deyəcək 15-də 4 eləyəcək. Deməli bütün daşların 15-də 4 hissəsi nədir? Ağ daşdır və bütün daşları da tapdıq ki 135-dir. 135-in yeni yerik 15-də 4-ün tapmaq üçün 15-ə bölərik. Vurarıq 4-ə. Bu da bərabərdir. 15-ə böləndə 9 eləyir. 9-a 4-ə vuranda 36. Deməli, ağdaşların sayı nədir? 36-dır. Hansı variantda var?
A variantında verilmiştir. Bu kadar. Mənə gəlir ki, qaranlıq kalmadı. İlk olarak biz cəmi daşları, topdakı daşları tapdıq ki, 135'dir. Daha sonra qırmızı daşlar, bütün daşların 5'də 2 hissəsi, sarı daşlar da 5'də 3 hissəsi, 3'də 3, 1 hissəsini təşkil edir ki, bu da ümumi daşların nə qədə idi? Qırmızı ilə sarıları topladıq, elədi 15'də 11. Yəni ki, bütün daşları 15 hissəyə bölüblər, 11 hissəsi qırmızı və sarıdır. Deməli, bütün daşlar 15'də 15'dir. 15'də 15'dən qırmızı və sarıları çıxdı. Yerdə qaldı 15'də 4'ü. 15'də 4'ü də ağ daşlar idi ki, bu da bütün daşların nədir? 36'sını, yəni bütün daşları böldük 15'də 4 isə tapdıq ki, bu daşların 36'sı nədir? Ağ daşdır. Bu qədər. Keçirik ki, növbəti çalışma 35'ə. 35'də nə yazır? Yazır, fərqi 100 olan iki ədədin nisbətləri 99'un 9'a 4'tür. Bu ədədlərin cəmi neçədir? Nisbətləri nədir? 9'a 4'tür. Fərqi də 100'dür. Əgər ki, bu ədədlərin nisbəti 9'da 4'ə bərabərdirsə, yəni 4 bölünsün 9'sa, deməli, biz bu ədədləri tapmaq üçün sürət və məxrəci, istər 9'u, istər 4'ü eyni bir ədədə vursaq, bu ədədi tapa bilər ki, amma bu ədədlərin fərqi nəyə bərabər olacaq? 100'ə bərabər olacaq. O zaman, deyək ki, kiçik ədədi, kiçik ədədi yuxarıdakı 4'dür, 9'da 4'sə, 4'ü x-ə vursaq, kiçik ədədi tapmış olarıq. Böyük ədədə tapmaq üçün nə edirik? 9'u x-ə vurarıq və bunların fərqi nə olacaq? Bunların fərqi 9x çıxılsın 4x bərabərdir 100'dür. 9x-dən 4x-i çıxsa qalacaq nə? 5x bərabərdir 100. X də bərabər olacaq 20'yə. Tamam, x 20 isə onda 4x nəyə bərabər? 80 olacaq. 9x də 180. Bunların cəmin bizdən istəyir. Deyir ki, bu ədədlərin cəmi neçədir? Deməli, nəyini əlik? 180-in üzərinə gələrik 80-i. Bu da bərabərdir. 260 eləyəcək ki, baxırıq, Y variantda cavab verilmişdir. Keçirik növbəti çalışma 36-ya görə 36-da nə yazır? Yazır ki, bir qrupdakı qızların oğlanlara nisbəti 4-də 1-dir. Bu qrupa 3 qız daha qatılarsa, nisbət 3-də 1 olduğuna görə ilk vəziyyətdə qrupda neçə nəfər vardı? Bir qrupda bilmirik neçə nəfər var. X nəfər vardı, düzdürmü? Bunların nisbətdə nəyə bərabərdir? 4-də 1-ə bərabərdir. Bu nədir? Qızların oğlanlara nisbəti, yəni yuxarıdakı 1 qızların saydı, aşağıda 4 oğlanları. Bu oldu nə? Qızlar, bunlar da oldu oğlanlar. İndi, əgər ki, 4-də 1-ə bərabərsə, qızların sayını tapmaq üçün nə edirik? Deməli, X-ə vurmalıyıq. O zaman olacaq qızların sayı 1X-dir. Yəni ki, x olacaq. Oğlanların sayı nə olacaq? 4x-dir. Və bu qrupa 3 qız daha qatılarsa, deyir. 3 qız daha qatılarsa nə olacaq? Üstə gələrik 3-ü. Qızların üstünə 3-də gələrik. 3 qız qatıldı. Və nisbət nəyə bərabər olacaq? Deyir ki, nisbət bərabər olacaq. 3-də 1-ə bərabərdir. 3-də 1. Tamam, yenə də eyni olduğu kimi nəyini yərək? Tənasübdür. Tənasübü həll eləmək üçün nəyini yərək? Çarpaz olaraq vurarıq. X-i üstə gəl 3-ü, X üstə gəl 3-ü vurarıq neçəyə? 3-ə bərabərdir. 4x-i də 1-ə vuranda elə 4x eləyəcək. 3x, x-i 3-ə vursaq eləyəcək 3x. Üstə gəl, 3-ü 3-ə vursaq 9, bərabərdir 4x-ə. 4x-dən 3x-ə çıxsaq, x bərabərdir neçə edəcək? 9 eləyəcək. İndi diqqətli olaq. Deyir ki, ilk vəziyyətdə qrupda neçə nəfər vardı? Qrupda 1x, yəni x dənə nə var? Qız vardı ki, qızların sayını tapdıq, x-i tapdıq nəyə bərabərdir? 9-a bərabərdir. Oğlanların sayı da nə idi?
4x'i içi 4x'le beraber de 36'ya. Tamam. 9 o da 36 neçə eləyəcək? Bunların cəmin bizdən soruşu bu da eləyəcək 45. Deməli ilk vəziyyətdə qrupda neçə nəfər vardı? 45 nəfər vardı ki, bu da Y variantında verilmişdi. Davam edirik. Növbəti çalışma 37. 37 yazır ki, süddən çəkisinin 5-də 2-si qədər qaymaqdan da çəkisinin 4-də 1-i qədər yağ alınır. 8 kilogram yağ əldə etmək üçün neçə kilogram süd lazımdır? Deməli, biz nə edirik? Əgər ki yağ almaq istəyirik, o zaman südün 5-də 2-sini nə edərdik? 5-də 2-sini vurardıq. Qaymağın da 5-də 2-si qaymaq, qaymağın da 4-də 1-idirsə, deməli nə edirik? Bunu da vururuq neçəyə? 4-də 1-ə bərabər də neçə edəcəkdi? 5-də 2, o da 4-də 1, 20-də 2. Bu da bərabərdir 10-da 1-i. 10-da 1. Deməli, südün 10-da 1 hissəsi nədir? Yağdır. Südün 10-da 1 hissəsi yağsa, 8 kiloqram yağ almaq üçün nə qədər süd lazımdır? Deyirsə, o zaman nə edirik? 8-i vururuq. Daha doğrusu bölürük neçəyə? 8 bölürük 10'da 1'e. Bu da bərabərdir. 8 elə bir şey 8'i 10'a vuraraq 1'e bölərik. Bu da bərabər deyəcək 80. Deməli 80 kiloqram nə lazımdır? Süd lazımdır. Bu da Y variantında verilmişdir. Yəni ki 10'da 1'i yağdırsa 8 kiloqram yağ almaq üçün 8 kiloqram yağ almaq üçün nə qədər lazımdır? O zaman 8-i 10'da 1'e bölürük. Bölərkən də mən qısaca yazdım. Siz çaşmayasınız ya 8-i vurarıq nəyə? Yəni 1'de 8'dir bu. Vurarıq tərsi olaraq vurulur 1'de 10'a. Bu da bərabər deyəcək 80'de 1. Yəni ki 80 bölünsün 1. Bu da bərabər deyəcək 80. Qısaca yazdım. Mənə elə gəlir ki artıq siz bunları bilməlisiniz. Hər dəfə bu qədər uzun yol getməyə ehtiyac yoxdur. Sadəcə qısaca olaraq cavabı tapmaq lazımdır. Keçirik növbəti çalışma 38. 38 ya bir top parçanın əvvəlcə 5'te 1 hissəsi, sonra isə qalanının 4'te 3'ü kəsildi. Topda ilk 24 metr parça qalmışsa parçanın ilkin uzunluğu nə qədərdir? Bu məsələni ən sadə şəkildə, yəni bir neçə şəkildə ümumiyyətlə məsələni həll etmək olar, amma ən sadə şəkildə geridən irəli getməkdir. Əgər ki qalan parçanın 4'te 3'ü kəsilibsə axırda neçəsi qalmışdı? 4'te 1 qalmışdı. 4'te 1 hissəsi deməli qalan parça nə qədər oldu? 24 oldu. 4'te 1'i 24 olan ədədi tapmaq üçün ne edirik? 24'ü bölərik neçəyə? 4'te 3'ü 4'te 1'i qalıb 4'te 1'i 24'dürsə bölərik 1'e vurarıq neçəyə? 4'e və yaxud da elə 4'te 1'e vururuq. Bu da bərabər deyəcək. 24'ü 1'e bölüb 4'e vursaq eləyəcək 96. Deməli qalan parça, yəni birin əvvəlcə kəsildikdən sonra qalan parça 96 idi. Əvvəlcə nə idi? 5'te 1. 5'te 1 idi. 5'te 5'ten neynəmişdilər? 5'te 5'ten 5'te 1'ini kəsmişdilər. Yerdə qalmışdı 5'te 4'ü. Düzdür mü? Bu 5'te 4 qalan parça nə qədər? 96'dır. Yəni 96 bütün parçanın 5'te 4 hissəsi isə bütün parça nə qədər olacaq? O zaman 96'nı bölərik 4'e, vurarıq 5'e. Bu da bərabərdir eləyəcək. Neçə? 24. 24'ü də 5'e vuranda 120. Demək bütün parça nə qədərdir? 120 metrdir ki, parçanın ilkin uzunluğu nə qədər idi? İlkin uzunluğu 120 idi. Bu da Y variantında göstərilmişdir. Bir daha deyirəm, bir neçə şəkildə həll etmək olar, amma ən rahat şəkildə, demək, axırda 24 qalıb. Bu 24 nədir? 4-də 3-ü kəsilib, 4-də 1-i qalıb da, belə deyək de, qalan parça 4-də 4 idi. Bunda 4-də 3-ü kəsildi, yerdə qaldı 4-də 1-i. 4'te 1 hissəsi 24'tür. Hissəyə görə ədədi tapanda nə edirik? Bölürük sürətə vururuq məxrəcə. Yəni ki 24'ü bölərik 1'e vurarıq 4'e. Bu da bərabər deyəcək neçə? 96. Deməli əvvəlcə 5'te 1 hissəsi kəsiləndən sonra 96 qalır. 5'te 1'i kəsilib. Demək 5'te 4'ü qalmışdı. Düzdür mü? 5'te 4'ü də 96'dırsa
Neynədik? 96'ını böldük 4'e vurduq 5'e tapdıqca əvvəlcə lap ilkin uzunluğu nə qədər? 120 metrdir. Bu səhifə üzrə sonuncu çalışma oldu. Növbəti video izahlarda görüşənə qədər sağ olun.